1993-cü ilin iyununda gözlənilmədən müəmmalı kələkir girişi elədiniz və dediniz ki, hər şeyin zamana ehtiyacı var. Vaxt gələr, mən bunun əsas səbəbini söyləyərəm. Həmən əsas səbəbi söyləməyin vaxtı siz bilən gəlib gəlməyib. Yox, mən sizə deyim, məsəl üçün deyək ki, bir neçə məsələləri vaxt həll etdi. O zaman, məsəl üçün, desəydim ki, bu məsələni Sürət Hüseynov eləyib, filan-filan eləyib. Qazetdə də çıxmayacaqdı, televizyonda da getməyacaqdı, heç biri də getməyacaqdı, elə qalacaqdı sandıqda. Amma zaman gəldi, Sürət Hüseynovun özü, məsələ Səlilovunda hər şey yazıldı, töküldü ki, Sürət Hüseynov kimdir və nəkidir? Bir, Rəhim Qaziyev hadisəsi həylə, Ərkən Hümbətov hadisəsi elə. Sonra özləri, mən onu o zaman deyəcəkdim ki, bu adamlar Mərkəzi Kəşfiyyat İdarəsinin əli ilə, Moskvanın əli ilə işləyirdi və Ayaz Mütəllibov da oradaydı və demək ki, bir sıra Azərbaycanlı olan adamlar Mərkəzi Kəşfiyyat İdarəsinin, Moskvanın Mərkəzi Kəşfiyyat İdarəsinin, GRU deyirlər, Baş Kəşfiyyat İdarəsinin əli ilə oynayırdılar. Onları deyəcəkdim, çox şeylə qaçacaqdı bir-birinə, hamısının zaman özü üzrə çıxartdı, bəzilərində mən dedim. Bu budur, bu budur, bu budur. Məsəl üçün deyək ki, o zamanlar kimin desəydik ki, Sürət Hüseynov və Rəhim Qaziyev bir idilər, o heç bir yerdə getməzdi. Və indi də yenə deyəcəm, getməyəcək. Niyə deyim? Əgər deyəcəm, gedəcəksə deyim. Məsəl deyək, prinsip onun üstündədir. Və bunlar bir yerdə oynayırlar, prinsip. Yox, məsəl üçün deyək ki, İran nə cür işləyib burada? Bunlar açılmalıdır mı? Ermənistan nə cür işləyib burada? Bunlar açılmalıdır mı? Kimlərlə işləyib? Moskva kimlərlə işləyib və nə cür işləyib? Açılmalıdır mı? Amerikanın münasibəti nə cür olub və nə edib? Açılmalıdır, indi siz hakimiyyətdə olanda açıydınız da, Bülfəz bəy. Yox, bunlar açılmaz axı. Bunlar bizim böyük, bəzən elə olur ki, çox böyük kəşfiyyat xarakterli işlər olur. Bunu örgənirsən, bunu deməzsən. Bunu dedinsə, hər şey qaçdı bir-birinə. Sən ondan sonra deyək ki, çox şeylərdən iş məlumatın ola bilməz. Yox, indi istənilən vaxtda, istənilən ölkənin, xarici kəşfiyyatın burada mənafiyyə olub, həmişə işləyib, yəqin həmişə də işləyəcək. Buna görə hakimiyyətdən getməyin... Hakimiyyətdən getməyin buna görə deyildi. Yox, hakimiyyətdən getməyimin mənim mənası Azərbaycanda vətəndaş müharibəsinin baş verməməsidir. Siz yenidən prezident seçilmək istəyirsiniz və yeni surətlərin yaranacağından qorxmursunuz ki? Bilirsiniz, yeni surətlər həmişə olub olacaq. Demokratik cəmiyyət oldu mu, yeni surətlər ola bilmir. Stalinlər indi də var, bütün dünyada var. Amma Fransada Stalinlər ola bilməz. Fransada Stalinlərin də qədər adam var. Baş kəsməyə də hazırdır və əlində imkanı da var. Amma hakimiyyətə gələ bilməz, çünki demokratiyyədə qoymaz. Biz ayrı-ayrı fərdlərdən qorxmamalıyıq. Biz cəmiyyətdən qorxmalıyıq ki, cəmiyyət demokratik olsun. Cəmiyyət demokratik olandan sonra quldur olmasın, 100 dənəsi olsun. Hər kəs öz yerində tutdurulacaq. Quldur olacaq, həbs eləyəcəklər, məhv edəcəklər, qutarı getdi. Gəlib hakimiyyətə çıxmaz. Anormal cəmiyyətlərdə quldurlar gəlib hakimiyyətə çıxırlar. Necə ki, Stalin özü at oğrusuydu, banc oğrusuydu, gəldi çıxdı hakimiyyətə. Beria, məsəl üçün, deyək ki, baş kəsənin birisidir, gəldi çıxdı. Çünki cəmiyyətin özü anormalıdır. Cəmiyyət özü anormalı. Olmasa o adamlar oraya gələ bilməzlər. Niyə, məsəl üçün, Hitler gəldi hakimiyyətə? Çünki Almanya da hakimiyyət anormal cəmiyyətidir. Niyə, məsəl üçün, deyək ki, Mussolini gəldi İtaliyada? Çünki o zaman İtaliyada o gündə idi. Amma indi Mussolinilər gələ bilməzlər. Nə oldu, Mussolinilər yoxdur mu? Var. Cəmiyyət elə demokratikdir ki, o quduzları bıraxmaz ora. Cəmiyyəti biz ona görə də biz cəmiyyəti sağlamlaşdırmalıyıq. Quruluşumuzu sağlamlaşdırmalıyıq, dövlət quruluşumuzu sağlamlaşdırmalıyıq ki, hər quduzlar gəlib at oynadıb ölkədə çevrişlər edə bilməz.